15 yaşı var. Mən də əvvələ ekran qarşısında əyləşən bizi izləyən tamaşaçılar salamlayıram. Ha. Odur ki, çox gözəl mövzular müzakirə olunur. Bir dəqiqə deyən, qışqırmayın. Hələ sənə mən demədim ki, nə müzakirə olunur. Hələ bir məktəbdəsən, Hələ mən o keçən dəfə də sənə dedim, o iradlarımı bildirdim. Demək 12 yaşından məktəbə zada getmir, gedir də elə bilə. Deyirəm ki, sual vermişəm buna. Evlərində oldum mən. Hansı Qax rayonu idi? Səhv eləmirəm. Qaxın bir kəndidir. Hə. Deyirəm ki, bəs sən məktəbə getməsən, 13 yaşın var, oturmursan qadınlar, arvadlar yaşlı-yaşlı, qəbul, qapısında millət baş-başını yarır, o qədər, indi desəm ki, gülmüşəm, xətrinə dəyər, deyirəm, bu arvadlar bu həyətdə nəyə inirlər, dayanıblar hamısı, atasından soruşuram, deyir, bunlar bizim inanan insanlardırlar, bunları niyyəti, biri qaz gətirib, biri toyuq gətirib, biri nə bilim, fındıq gətirib, qoz gətirib, düzülüblər hamısı, hələ bunu mən görməmişəm hələ həyətdəyəm. Hə, belə baxdım, cəmaata gəldilər ki, bir deyirəm ki, ay xanım, hardan gəlmişsiniz? Deyir, Mincəçevirdən gəlmişəm. Deyirəm, niyə gəlmişsən? Deyir, bəs gəlmişəm ki, mənim nəvəm olmur, bayram mənə nəvə verəcək. Belə baxdım, dedim, hə, lap yaxşı. O birisi, ay xanım, sən niyə gəlmişsən? Bilirsiniz, valla, mən utanıram, ay İlgiz müəllim, sözün düzü sizin o verilişə, hə, deyir sizin o verilişə, zanda, deyir, hə. Deyirəm ki, bəs deyir, valla, mən istəyirdim sizə müraciət eləyəm, toy olsun da. Hə, o şikayətçilərdən biri deyəsiz, şikayətçi yox, daha doğrusu, sənə müraciət eləyən insanlardan birinin müsahibəsini indi biz ekranlara gətirdik, görək xanım nə ilə bağlı gəlibmiş bayramı yanına. İstəyirmiş ondan. Nə qədər səni, dedi, yaxşılığın çoxalsa, dedi, bu, dedi, Quran burada inkişafa baş verəcək, sənin beynin. Yəni ki, hər həftə, cümə gün, yəni ki, hər keçən gün məndə elə bir ki, gecə yuxuda nəsə bir bilik verirlər, bu qətirlər mənə yuxuda. Burada oturursan, burada qəbul edirsən cəmatı. Bugün hər kəsə burada qalır. Bu qadın kimdir? Bu qadın Mingəçevirdən gəlibdir. Bir, gəlib ki? Bir il bundan qabaq bu qadın mənə müraciət elədir ki, mənim gəlinimə uşaq olmur, ailədə söhbət yaranır. Mən də dedim, sən bura gəlmişsənsə, göydə Allahı tut, yerdə, göydə Allah peyğəmbər, yerdə mənəm. İndi xala özü tanışsın ki, o gəlib bundan bir il qabaq mənim yazdığım dualardan nə fakt götürdü? Yox, gəlinim bir ildən çox evi gətirmişim, evdə söz söhbət olardı. Gəldim bunun yanına, iki dənə dua yazdı, uşaq olub, indi bu xalçanda bu uşaq üçün səhər gətirmişəm, indi... Bir ildən çox böyük vaxt deyil ki, indi bir ildən gəlindir, bir biraz dözərdiniz də, nəyə tələsdiniz? İndi bir padım qızı var. Siz indi 100% inanırsınız ki, bu qardaşın yazdığı dualardan sonra gəlin, demək, evlat. Oldu, İndi mənim padım... Bir il o qədər böyük vaxt deyil. Əgər sizin gəliniz 5 il, 6 il, 7 il, 8 il uşağı olmasaydı və siz gələrdiniz, mən söz üçün, bu kişinin yanına, bu kişi yazardı, o daha inancı. Bir ilin gəlini, cəmi bir ilin gəlinidir. Bu onsuz da... Hə, demək, bir ilin gəlini gəlir ki, mənim nəvəm daha istəyirəm, nəvəm olmağına bayram kömək eləsin. Mən də deyirəm ki, ay xanım, bir ilin... Bu olan anasıdır. Yox, bu müştərisidir, bayramı müştəri gəlib daha... Deyirəm ki, yəni deyir ki, mənim nəvəm olsun, indi oğlan anasıdır, kızın. Yox, kızın anasıdır. Kızının. Hə, kızın anasıdır. Gəlmişdi, bəs belə bir iddia ilə gəlmişdi. İndi bilmədim daha, oldu o nəvəsi bayram. Niyə demirsiniz ki, uşaq da oldu, adını bayram qoydu, xalça gətirdi. Mən görmədim axı onu. Elkin, mən... Yaxşı vaxtda danışarsan, özün danışarsan... İlkin müəllim, indi zəhmət olmasa verin mənə gələn məlumatları mələklərdən. Mən bir-bir ifadə edeyim. Mələklər sənə məlumat verir. Hal-hazırdır. Hə. Yəni güc göstərmək lazımdır. Hə. Bu xanımla... Hə. Bayaq mən müəllimi səhərdən baxıram. Məlim. Yenə deyirəm, hə. Sizin arxanızda 3 dənə işıq yanır. Bu işıq nədir? 3 dənə insan işığıdır. Evdə səndən savayı neçinə... Işıq yanır da orada, deyil işıq yanır. O işıq yox, müəllimin arxasında. Hədə müəllimin arxasında işıq yanır. O işıq deyil, ailəsində olan işıqdır. Ailəsində neçə nəfərsiz səndən savayı? Ailədə səndən savayı 3 nəfər mi var? Elgiz müəllim, mən kim deyir ki, bu fırıldaqçılıqdır? Biz heç kimə məcbur eləmirik, bizə inanır. Biz öz gücümüzə də inanırıq. Mən bayramın gücünə inanam, şəxsən. Bir dəqə deyən, birbirimizə reklam eləmir, xarş edəm. Sizə söhbələndə danışaq. Elgiz müəllim. Bir dəqə deyənim. İndi siz yəni qabiliyyətinizi göstərmək istəyirdiniz və İkram müəllim haqqında dediniz ki, 3 işıq görürəm. 3 dənə nəfər görürəm. Ailədə
3 nəfər görürsüz. Bundan sabahı arxa. Bundan yox. İkram mən sabahı. Mən sənə dedim ki, dənə... məktəbə getmək lazımdır. Aha. 3 dənə işıq yanır arxasında. Demək, ailəniz 3 nəfərdən ibarətdir. Hə. Bəli, da yoldaşımdır, qızım da oğlumdur. Da 3 yaxın onun nəzərində. Onu düz dedi. Sonra xanım, qırmızı xanım, gəlin bura. Aha, gəlin. Xanım, gülürsüz, gəlin bura əyləşin. Aha. Evdə hal-hazırda gəlinlik libası giyməyən var? Yəni subay, ərək. Yox, yox. Bağlı bir qız görürəm. Özdə nə tərdiyim? 28, 29, 30 yaş iradələrində. Kimdir o? Yaşlarında. Qızım. Qızınızdır. Bağlılıq görürəm. Özdə sizin ailədə. Belə sən mərd qadınsan, özüm kişi kimi qadınsan, hər əl atırsan, boşa çıxırsan. Amma qızında isə hər şey yer yerində, amma bağlılıq. Yox, o sizin qızınız var 28-30 yaşında və ailə qurmuyor. Xanım, siz gəlin bura. Siz gəlin. Yox, yox. Çağıracağam. Bir-bir çağıracağam. Xanım, siz gəlin. Onu da çağıracağam. Xanım, siz də gəlin. Yox, mən çox xahiş edirəm bir dəqiqədən. Sən bizim ekspert. Bax, bu xanım haqqında nə deyə bilərsən? Deyəcəm. Hamısı. Yox, mən tanımıram, onu qoya bilmərəm. Mən zaldakı adam qadını tanım. Bəlkə sən ondan danışmışsan əvvəlcədə. Üzr istəyirəm. Gəlin təmiz olaq da. Bu ekspertlər haqqında nə deyə bilərsən? 3 şəxs haqqında. İki an mənim haqqında dedin, düz çıxdı. Bəs bu xanım haqqında? Bağlı düz çıxdı. Aha. Xanım, danışıb gülürsüz. Deyirsiniz ki, bir dəfə də baxıcı yanında olmuşam, elə? Bəli. Amma siz həyatda bir dəfə yox. Bir dəfə görmürəm mən sizi. İki dəfə bilmirəm olubsuzmu, iki dəfə baxıcı yanında görürəm mən sizi. İki dəfə baxıcı yanında bilmirəm olasızmı, çeyləyəsizmi, iki dəfə baxıcı yanında olasız. Yusufdur. Bir dəfə yəni oldu. Bir dəfə olmuşsuz deyirəm, amma ikinci dəfə görürəm. Hər daim, yəni mən bir çox efirlərdə öz fikrimi söyləmişəm. Siz mənə nəyə görə baxıcı ilə bağlı baxırsınız da, müəyyən həyatın barəsində deyin. Hə. Həyatınızda isə 5 həftəlik bir insandan udar alacaqsınız. Udar alacaq? Olan insanların əksəriyyətində bir şəkən var. Yaxşı, yaxşı, oldu. Demək, qabiliyyət məsələsinə biz təbii ki, əvvəldən demişəm ki, kimin nə qabiliyyəti var, nümayiş etdirə bilər. Elgiz mənim. Siz gəldiniz. Buyurun. Görək, ağa mənim. Çox üzr istəyirəm. Mən heç birinin heysiyyətinə toxunmaq fikrində deyiləm. Hər birinizə həyatda uğur, xoşbaxtlıq arzulayıram. Amma ki, bir fikrə toxunmaq istəyirəm ki, ümumiyyətlə, buradan özümü tutub o kəslərə demək istəyirəm ki, o kəslər ki, deyirlər, mən kiməsə nəsə verirəm, uşaq verirəm, nə bəxt verirəm, ruzu verirəm. Vermək və almaq yalnız və yalnız Allaha məxsusdur. Gəlin, biz Allahın içinə qarışmayaq. Əlbəttə. Qaldı qabiliyyət məsələsinə. Qabiliyyət, hikmət, kəramət Allah istədiyi bəndəsinə nəsə verə bilər. Birinə elm verə bilər, birinə rəssamlıq qabiliyyəti verə bilər və s. və ilə axıra. Allahın o barədə də işinə qarışmaq olmaz. Amma söz, mövzu bugün ondan ibarətdir ki, çox əfsuslar olsun ki, bugünkü bizim zəmanəmizdə, elə ölkəmizdə də yalancılar, insanların büdcəsinə əl uzadanlar, yəni yalanla əl uzadanlar daha çoxdur. Nəinki həqiqətən qabiliyyəti olan və öz qabiliyyəti ilə insanlara, cəmiyyətə xeyir vermək niyyətində olanlar daha azdılar. Yaxşı, ağa mən sizə sual vermək istəyirəm. Cəmiyyətə xeyir vermək istəyən deyəndə ki, bu falçı nə xeyir verə bilər cəmiyyətə? Yox, bilirsiniz. Bax, tutaq ki, mənim hansı falçı sözü ümumiyyətlə. Mən gedirəm falçının yanına. Hə, deyir ki, bu belədir, belədir. Hə, nə olsun? Nə dəyişəcək? Falçılardan çox zaman qara niyyətlərdən istifadə edirlər bizimkilər. Kimisə getsinlər, öldürsünlər. Kimisə getsinlər, xəstələndirsinlər. Kimisə getsinlər, nə bilim, başına oyun gətirsinlər. Hə? Elkis müəllim, indi qoyun sözü də bizə verin. Yəni deyirsiniz ki, bəli, biz Hücə Tanrının qarşısında kimik ki, insan oğlunun sahib olduğu bütün neymətlər Allahın lütfüdür. Belə bir misal da var. Mövlan nə eləsə gözəl eylər. Bu insanlara qıraqdan dəyən qara qüvvələri kim yox eləməlidir? Bax, hər şeyin dərdi də var, dərmanı da. Bu qara qüvvələr də yox eləyən... Aydındır, Bayram, çox sağ ol. Bayram, çox üzr istəyirəm. Bayram, sənə bir sual vermək istəyirəm. Bu qabiliyyəti sənə kim verib? Söz deyəcəm sadəcə, onun üçün soruşuram. Hücə Tanrı. Allah verib, deyilmi? Sən Allahını tanıyırsan, deyilmi? Bəli. Allahını tanıyan şəxs Allahına gündəlik 5 dəfə ibadət eləməlidir. Edirsən mi ibadətini?
Yox, təbii ki. Etmirsən, deyil mi? Yox. Yox, yanaşmaq deyil, lazımdır. Deyil, əgər bir insan Allah mənə nəsə verib deyirsə, o özü Allahını tanımalıdır. Əlbəttə. Allahını tanıyan şəxsin tanımağı onun əməllərində bariz nümunə olaraq göstərməlidir, əzizim. Əlbəttə. Mən bayramı tanımıram, o xanımı da tanımıram. Hı. Sadəcə ümumi fikirlərimi demək istəyirəm ki, əgər mən deyirəmsə, əgər Allah mənə vergi verib, hı, mən birinci dinimi, İslamı, peyğəmbərimi, imamımı tanımalıyam və Allaha ibadət eləməliyəm, ibadəti eləyən şəxsdə elə bilirəm ki, bu görünüşdə olmamalıdır. Mənə bir qulaq asın, indi sözü nətər deyim, elə insan var, ibadət də eləyir, hər şeyi elə vaxtı gəlib bir iş işlətir ki, hamısı boşa gedir. Mən Allaha ibadət nətər eləyirəm, pis insanlara köməklik eləyirəm, elə insan olur ki, həyatından bezən. Bir gün bir insan gəldi, çıxdı qarşıma, heç nəyə də yox idi. Özünü belə kəndi kəsib, dedi, bu axşam öldürəcəm, 3 dənə də uşaq var idi. Dedi, bezmişəm həyatdan. Dedim, get, dedim, yaxın vaxtlara səni, dedim, elə möcüzələr gözləyir ki, dedim. Həqiqətən də buyum gəlib villalarda yaşayır. O insan mənim yanıma gəlməyib. O gün, o axşam bayram, onu kəndinlə şeyləsəkdi, uşaqla getim qalacaq. Elə bir yəy, mən çox xahiş edirəm, bayram. Bilirsən, mən səni bura çağırmamışam ki, sən özünü adi sözlərdən istifadə edib, bura reklam eləyəsən. Mən yenə də deyirəm, mühmatçı insanlar çoxdur televizə qarşısında və düşünmürəm ki, bu verilişdən sonra sənə müraciət eləyən insanlar çox olacaq. Mən deyirəm, heç adamda da qorxmuram, mən deyirəm ki, mən sənə inanmıram. Mən sənin bütün danışdığını boş sözlər hesab edirəm və hesab edirəm ki, sən məktəbə getməlisən, sən gedib təhsil almalısan, sən normal Azərbaycana layiq bir vətəndaş olmalısan. Və mən belə düşünürəm, sənin bu danışığın nə sənin yaşına uyğun bir sənin bir hərəkət edirsən, nə sənin dünya görüşünə bu uyğun gələn, bir dəqiqə deyəm, bir dəqiqə deyəm, özü burada xahiş edirəm artist eləmə, bura klonluq yeri deyil. Başa düşdün? Bir dəqiqə, bir dəqiqə. Sən də elə bilirsən ki, sən danışırsan belə-belə, biz də burada sənin o danışının tərsində düşəcək ya alınacaq, bu haqda heç ağını gətirmə. Mən çox xahiş edirəm sizdən. İndi bir də hüquqşünas var, İkram müəllim. Xətrinə dəyməsin, ey təhqir eləmək istəmirəm mən səni. Sadəcə o ramka var, oradan o tərəfə çıxma. Yaxşı? Məktəbə getmir bu uşaq. Və mən sizə deyim ki, bayram kimi uşaqların sayı çoxdur. Elgizməm, getmir. Bayram kimi məktəbə gedirsən? Gedir, niyə getmir ki, Elgizməm? Neçədə oxursan? 9-da. 9-da oxursan. Aha, aydın. İndi mən sənə qiymətlərinə baxacağım. Zəng eləcəm məktəbin direktoruna, görüm sən necə oxursan məktəbdə. Buyurun. Bax, deyirəm sənə. Çə getmişəm buna, elədimi? İndi xalça gətirib, ondan indi sonra... İndi biz bilmirik ki. Hə, neynirsən? Mənim ağzımı bağlıysan. Və neynirsən? Hə? Onun əlini göstərin, neynirsən mənə baxın? Gitmə əlim, siz elə danışırsınız, mənə baxıb inananlar əyləşir. Məndə fakt görənlər olub da axı. Ay, bax, tək olsun. Tək ki sən insanlara, bayram, tək ki sən insanlara xeyir verirsən, sənin əməllərindən ziyan çəkməsin. Amma xahiş edirəm, burada şov göstərmək lazımdır. İndi bircə şey deyim, sən, o xanımdan xahiş eləyək. Bəli. İndi siz dediniz ki, yəni biz bilirsən, o baxaq da cavan oğlandı. Bəli. Elkis məlumdur. Bir dəqiqə, bayram. Ba o xanıma, siz görüşməmişsiniz ki, buna qədər. Yox, yox, yox. Tanımışsınız bir-birinizi. Aha. Bəli. Ha? Aydın. Yəni demək istəyirəm, sizdən ailə vəziyyətiniz var. Ergiz mənim yaxınlaşdı nömrəsi dedi, mən doğru. Hə, aydın. Amma da o qızımız barədə bir söz deməsin. Ödəkim bir də üzr istəyirəm. Amma o dediyi düzdür da. Qızı olduğu yanı. Aşı o indi deyib, deyib. Bir də ki, Ergiz mənim üzr istəyirəm, imkan verin də, söhbətini deyib. Mən deyirəm, bayramın bir müştərisi də artır. Biz heç kimə demirik, bizə inansın. Kimsə də bizim yanımıza gəlsin. Biz bir yaxında başqa dövlətlərdə idik, bayramla ikimiz. Aydındır, bir dəqiqə deyən almaz. Bizim vaxtımız bitir, gəlin həftənin 5-ci günü. Gəlin həftənin